Bəzən elə yollar var ki, çətin gəlir insan o yollarda yürümək. Bəzən qürur, bəzən ağır olur. O yollar əzizdir, həm də şərəfli. Qəhrəmanların yolu da bir başqa olur. Bir başqa gedirsən o yolu. Bugün haqqında danışacağım o igid, qanı canı bahasına torpağı qeyrətini qatan oğuldur. Bu torpaq əzəldən sevdirib özün oğullarını. Sanki bəhsə girirmiş kimi qarışan oğullar var torpağa. Necə sevdirmisən özünü vətən? Bu qədər oğul sipər edib özün sənə. Desələr bu həyatda ən çox bəxti parlayan nədir? Deyərdim vətən. Bu nə böyük eşqdir. Hər zərrəsi igidlərinin qanı ilə qarışıb. Torpağa qarışıb ən böyük zirvəni fəth edən igid. Məndə hünər nədir səndən danışım. Sənin hünərinin yanında. Mən hansı məhəbbətdən danışım? Sənin məhəbbətinin yanında. Bəs mən hansı yaxşılıqdan danışım? Gözünü qırpmadan verdiyin canın qarşılığında. Bəs mən nədən danışım? Deyimmi hər yerə yayılan şöhrətindən? Deyirlər siz şəhidlərin ətri yayılıbdır cahana. Məst edibdir cümlə aləmi. Bugün mən də aldım o ətri. Sənin bir vaxtlar arzular edib ümid bəslədiyin evindən. Deyirlər bu dünyada cənnət yoxdur. Mən gördüm. Mən gördüm axı. Bugün o evdə o cənnəti gördüm. Hər yer sən deyə səs salmışdı qəlblərə. Deyimmi atandan, danışım qeyrətindən, o məğrur qamətindən, o ata ki sənə Seyfəl demişdir. Rahat yat vətən, sənə əminaman Seyfəl vermişəm. Əmanətə xəyanət olunmadığını agah bilmişəm. O oğul ki vətən dərdinə dərman olan igiddir. Söhbət candan gedirsə, gözün qırpmaz. Buna haqq da şahiddir. Danışımı atandan, çox məğrur qamətindən. Deyirlər ataların beli bükülür, dərdi bala olanda. Mən onun gözündə kədəri gördüm. Ağrılı idi ürəyi, gözü də yaşlı. Təsəllisi idi üç rəngli bayrağa sarıb sarmaladığı şəhid adlı nişanı. Hər zaman dik dur ata, sən şəhid atasısan, sən mərd oğulsan. Düşməni qarşında diz çöktürüb, Allahın razılığını alan, övladdan pay olsa da, vətəndən pay olmaz deyib, haqqın arxasında duran. Söyləyimmi anandan? Oğulsuz qollarını doldura bilməyib, köksünə sıxdığı xatirələrindən. Sənin çəkdiyin sonsuz xatirələr kimi yol çəkdiyi gözlərindən. Sorsan sən necə dözürsən ana? Deyir mən şəhid anasıyam. Üzümdə gülüş, qəlbimdə niskil olacaq. Ürəyimdə balam, ancaq qollarım boş olacaq. Qəlbimdə Seyfəl, ruhumda Seyfəl, ancaq ağlımda vətən olacaq. Elə mənə hüzur verəndə onun yüksəldiyi ən uca zirvə şəhidlik olacaq. Bəli, bugün sənin şərəfinə bayram edir Azərbaycan gəncliyi. Səndən təkcə ailən yox, bütün Azərbaycan, hətta Allah da razıdır. Etdiyin yaxşılıqlar unudulmadı, unudulmaz da. Deyir insanoğlu unutqandır. Tez silir yaddaşından. Hər şeyi söküb atır. Ancaq bu boyda yaxşılığı unutmaq olmaz. Unutturmarıq da. Gənclər günün mübarək Seyfəl.